Sahibkarlarla bağlı məsələdə də problemlər nədən ibarətdir? Baxın, indi fiziki şəxslərdən gəlir vergisi, vergilər nazirliyi xətti ilə 3 milyard büdcəyə demək gəlir nəzərdə proqnozlaşdırılır. Bu kimin üzərindən çıxacaqdır? Bu iri holdinglərin üzərindən çıxmayacaq ki. Səmərəsiz mənfəət gəlirlərini gizlədən ayrı-ayrı gizli iqtisadiyyat təmsilinin üzərindən çıxmayacaq, vətəndaşın üzərindən çıxacaq. Ölkənin ərzaq təhlükəsini təmin edən, insarsılığı əlində saxlayan ən böyük holdingimiz, bir nümunə üçün deyirəm, 49 şirkəti birləşdirir. 2014-cü ildə dövlət büdcəsinə ödədiyi mənfəət vergisi 3 milyon 570 min manatdır. Ya bundan hara gediləcəkdir? Bu vətəndaşdan bu çıxacaq da. Çünki hamı gəlirini gizlədirsə hara gedə biləcək? Ona görə də bu kölgə iqtisadiyyatı ilə bağlı problemi artıq baxmaq lazımdır. Artıq bu günləri elə vəziyyətə gəlib çıxmışıq ki, Azərbaycanı artıq yalancı statistikadan çıxartmalıyıq. Əks halda biz işsizlik bu qədər azdır, yoxsulluq azdır. Bununla bir yana çıxa bilməyəcək. Ona görə də mən bu istiqamətdə təcili tədbirlər görülməsini təklif edirəm və hökumətin də emal sənayesinin kənd təsərrüfatına diqqət ayırmasına xüsusi prioritet olarak bakmasını istəyirəm.